Qafqaz Universitetinin mədəniyyət şöbəsinin öz fəaliyyət kollektivinin üzvləri yazıcı dramaturq Anarın ötən ilin son gecəsi əsərini Rus Dram Teatrında nümayiş etdiriblər. Tamaşanın başa gəlməsinə tələbələr 4 ay vaxt sərf ediblər. Professional şəkildə hazırlanan tamaşaya əsərin müəllifi Anar da tamaşaçı qismində gəlib. Alqışlarla qarşılanan tamaşanın quruluşçu rejissoru Zəminə Axundova, rollarda isə Leyla Namazova, İmran İbişov, Nərmin Zərbəli, Əzim Məmmədiyarov, Xəyalə Məmmədova, Rüfət Quliyev və Kənan Kərimli oynayıb.